Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Vüqar Bəhmənzadədir. Bugünün əsas xəbərləri. Türkiyədə avtobus qəzaya uğrayıb. Rusiya qitələrarası ballistik raket sınağı həyata keçirib. Tramp ikinci planının icrası üçün təzyiqləri artırır. Türkiyə mediasının bildirdiyinə görə ölkənin şərqində elektrik dirəyinə çırpılan mikroavtobus yanıb və az 17 nəfər ölüb, 36 nəfər isə yaralanıb. Sərnişinlərin bəziləri qəza zamanı, digərləri isə avtobusdan inərkən digər avtobusun altında qalaraq vəfat edib. Dövlət Anadolu Xəbər Agentliyi cümə axşamı Iğdır-Qars magistral yolunda qəzaya uğrayan mikroavtobusdakı sərnişinlərin İran sərhədindən qeyri-qanuni keçən Əfqanistan, Pakistan və İran vətəndaşları olduğunu bildirib. İğdır prokurorluğu hadisə ilə bağlı tədqiqata başladığı bir zaman rəsmlər dünyasını dəyişənlərin kimliyini müəyyən etməyə çalışır. Miqrantları daşıyan digər 14 yerli mikroavtobusda 50 sərnişin olub. 13 miqrant nəzarət altına alınıb. Türkiyədə yol qəzaları adi hala çevrilib. 2017-ci ildə qəzalarda 3530 insan həyatını itirib. Rusiya bildirir ki, yeni sarmat qitələrarası ballistik raketin sınağını həyata keçirib. Müdafiə Nazirliyinin qəzeti deyir ki, Plesetsk kosmodromunda keçirilən son sınaq raketinin buraxılışından öncəki hazırlıqlar zamanı sistemin parametrlərini və raketin ilkin uçuşunu təsdiq edib. Rusiya Müdafiə Nazirliyi cümə axşamı Baltik dənizində növbəti tamamlanmaqda olan atəş məşğələləri haqqında məlumat yayıb. Latviyanın Müdafiə Naziri bildirib ki, cümə axşamı Rusiyanın Baltik dənizində Latviya və İsveç arasındakı ərazidə 4 və 6 aprel tarixlərində yeni raket sınaqları keçirmək niyyətindən narahatdır. ABŞ Prezidenti Donald Trumpın sözlərinə görə onun şose yolları və körpülər təkmilləşdirmə planı ölkəni dərin məyusluqdan çıxaracaq. Cümə axşamı Ohio ştatındakı peşə təhsil mərkəzində çıxış edən Trump qeyd edib ki, onun planı qarşıdakı 10 il ərzində yeni tikintilər üçün 100 milyard dollar federal hökumət puluna ehtiyacı var. Ancaq plan bugünə qədər Konqres tərəfindən ciddi şəkildə dəstəklənməyib. Trumpın Ohio səfəri porno oldu Stormy Daniels'in televiziyada Trumpla bir gecəlik münasibətlərini etiraf etməsindən sonra ictimaiyyət qarşısında iş çıxışıdır. Stormy'nin iddiasına görə onların bu münasibəti 2006-cı ildə Melania'nın baronu dünyaya gətirdikdən bir ay sonra baş tutub. Donald Trumpın şəxsi vəkili və Ağ Ev rəsmiləri belə bir münasibətin olduğunu inkar etsə də, prezidentin özü bu iddialar barədə heç bir şərh verməyib. Bugün Taylandın Bangkok şəhərində zavoda mühacir işçiləri daşıyan avtobusda baş verən yanğın azı 20 nəfərin ölümünə səbəb olub. Polis sözcüsü bildirib ki, 27 nəfər yanğından xilas olmağa müvəffəq olub. Onlardan biri ağır yanğın zədələri alıb. Yanğın başlayarkən avtobus Taylandın qərbi Tak vilayətində Myanma ilə sərhəddə idi. Yerli mətbuat işçiləri Myanmada olduqlarını bildirib. Polisin verdiyi məlumata görə sürücü yanğının avtobusun ortasından başladığını və qısa zamanda avtobusu bürüdüyünü bildirib. Hadisə ilə əlaqədar istintaq aparırlar. Bugün dünyaya baxış sesiya çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Vüqar Bəhmənzadə sizinlə sağollaşıram. Gələn həftə eyni ünvanda görüşənədək. Sağ olun, salamat qalın.